Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayam. Deməli, mən bu günləri bir məsələyə toxunmaq istəyirəm. Mən bugünkü gün özümü elə hiss edirəm ki, bax, elə bir bu monitorun dalında Azərbaycan Prezidenti İlham Əliyev yanıb. Mən ona bir-iki suallar vermək istəyirəm. İlham Əliyev, siz Prezidentin oğlusuz, özünüz də prezidentsiz, siz güclü siyasətçinin oğlusuz, özünüz də güclü siyasətçisiz və nəhayət siz çox güclü bir çekistin oğlusuz, özünüz də çekist kimi bir şeysiz. Amma son illərdə mən özüm-özümə boyun oturup fikirləşdim. Və bunu mən elə hiss edirəm ki, bu mənim bugünkü video müraciətim. Bu müraciətdir, İlham Əliyev monitorun o tərəfindədir, mən bu tərəfindəyəm. Tətətət söhbət edirəm. İlham Əliyev, son bir ildə, 2020-ci ildə 7-yə yaxın icra başçıları rüşvət üstündə həbs olundu. Son bir ildə. Və axırıncı 3-4 gün bundan qabaq Dövlət Təhlükəsizlik Xidməti Nazirliyi tərəfindən Cəlilabad rayon icra başçısı səfərləməsən Namiq Zeynalov. Sual verirəm mən özüm-özümə və mən eləcə də sizə sual verirəm İlham Əliyev. Siz bu kadrları işə götürəndə bir bilmirdiniz, bunların sifətində hamısında anında korrupsiyonu rüşvət xor yazılıb. Siz axı, çekist ailəsində mən ona görə dedim, böyümüşsünüz və özünüz də paşlı çekist kimi bir şeysiniz və dahi siyasətçisiniz, atozun yolunu girəsiniz. Nujeli bir görmürdünüz qabağınızda oturanlar nə yuvanın quşudur? Bunlar gəliblər Azərbaycanı yaradmaq üçün yox. Bunlar gəliblər Azərbaycan xalqına zülüm verib və Azərbaycanı taladmaq üçün. Hansını çıxartmışsınız, hansını işdən? Altından milyonları, villaları, nə bilim, hər şeyləri çıxıb. Və niyə onları götürürdünüz bu icra başçılığına? Niyə? Siz eləcə xalqa əzab verən və özünüzü düşmən seçmişdiniz siz o icra başçılarını. Deyin niyə? Çünki xalqın, bunlar pensiya kartlarını, bunlar xalqın pulunu, xalqa polojni olan pulu öz ciblərinə mənimsəyirdilər. Və xalq avtomatik narahatçılığı sizin üstünüzə gəlirdi. Siz özünüzü ayağının altını qazmışsınız. Xalqdan nə istəyirsiniz bu iki gün xalq sizə iradlarını bildirəndə? Və yaxud mən belə fikirləşirəm ki, həmin bu həbs olunan icra başçılarını o sizə təqdimat eləyənlər var, onlar cəzalanmalıdır. Mən bunu belə görəm, İlham Əliyev. Sonuncu, Namiq Zeynalov Cəllabadın. Kimdir Namiq Zeynalov? Zakir Fəracovun qudası. Zakir Fəracov kimdir? Sumqayıt rayonunun ən böyük korrupsiyoneri, bir şərəfi, bir qeyrəti, ən böyük rüşvətxoru Sumqayıt rayonunun icra başçısı. Bu nə deməkdir? Mən həmişə deyirəm, vəzifə ancaq icra başçılara, ancaq prokurorlara, ancaq məmurlara, onların qudalarına, onların balalarına, onların arvadlarının, qohumlarının balalarına yazılır. Məgər bu klan hamısı yaradılma nəyə görədir? Kərəm Əhsanov kimdir? Azərbaycanın ən böyük makleri. Həmin Cəllabadlıya kırışa. Makleri də Azərbaycanı Kərəm Həsənov kimi, sizin köməkçiniz kimi yıxan olmuyub İlham Əliyev. Talyan olmuyub. Makleri də makleri, o BT-i. Quldurxananın böyüyü. Siz onu bilmirdiniz ki, onu oradan çıxardıb, gətirib yanınıza köməksiz apardınız. Mən sizə yol göstərmirəm. Sadəcə mən elə bilirəm ki, bax, bu çəkilən kameranın arxasında siz oturmuşsunuz, bu yanda mən oturmuşam, söhbət edirəm. Yenə səhv danışıram, yenə düz danışmıram İlham Əliyev. Nə vaxta kimi bu klanlıq davam edəcək? Sağ ol, mən öz adımdan deyirəm, mən bu qələbəyə, bu cəmahat ki, axışdı gəldi ayın 10-u bu meydana
Necə? Sevinclə, hamısı sevinclə deyirlər ki, sağ ol da utdun bu müharibəni. Yaxşı mı? Rusun gücünə mi? Sağ olsun bizim Türk qardaşları, onların gücünə mi? Və ən əsası bizim şəhidlərimizin qanı hesabı, orada qazilərimizin, vuruşanların utdun. Doğrudan da bu böyük qələbədir. Ay, yaxşı bir qələbə ilə bizim Azərbaycanın bu böyük qələbədir. Böyük şey 27 biz böyle başı aşağı gəzdik, alnı yuxarı gəzdik, böyüdü. Ay, yaxşı, bu bizim problemlerin necə həll olunacaq? Hə, İlham Əliyev. Bir ildə 7 icra başçısı, 7 quldur icra başçısı. Siz bunu işe götürəndə bəs baxmırdınız bunlar kimdir? Yoxsa elə kör-körünə gətirib qabağınıza qoydular. Mahmud o, Maksud Sultanoğlu. Hə, getdi bu icra başçısı. Şu, mən yiyib dağıdaram da, əgər buna mən layiq deyiləmsə. Və yaxud bunu bu Oğraş Ramiz Mehdiyevlər, bu Karlibsanı Kerem Həsənovlar gətirib qoya qoyanda, bu Mundar Zakir Fərəcovlar birini saxlayır özü üçün icra başçısı, cikgildəşliyini Xırdalanın icra başçısı gətirir qoyur. Bu nə deməkdir? Prokurorun oğlu prokurordur. Mən nə bilim, nazirin oğlu nazirdir. Bu nə qədər olacaq İlham Əliyev? Bax, bu sualı mən sizdən alsaydım, bəlkə də mənim bu çıxışlarıma qulaq asan məmurlar, nazirlər, onların imkanı olsa məni gidərlər. Məni niyə didirsiniz? Nəyi səhv danışıram? Nəyi düz demirəm? Bəs bu yazıq, bu yazıq, bu xalq, bu Azər, bu izləyici xalqlar, dərdini çıxıb deyə bilməyən xalqlar, başına yüz zülüm gətirən Azərbaycanlılarım, küçələrə düşən bugünkü gün, Azərbaycandan baş götürüb qaçanlar və Azərbaycanın içində yaşayan mənim bacılarım, qardaşlarım, əmilərim, dayılarım. İlham Əliyev, tək müharibəni udmaqla deyil, ikinci kərəm deyirəm. Bu şərəfsizlərin kökünü kəs. Onda doğrudan da, mən hər dəfə bunu deyirəm, deyirəm ki, İlham Əliyev, onda doğrudan da mən bir momenti deyəcəm. Necə ki, Ərdoğan Arazı ayırlar Laçın şehrini deyəndə mən hiss elədim gözlərin sənin doldu. Deməli hardasa qanunda 30% bu suyunu gözü dolmaq deyildi. Azərbaycan qayğısı var 30%. Elə ginən ki o 30 yüzə çevrilsin. Onda doğrudan da xalqın sevgisini çox qazanarsan. Mənim sözüm bu. Bəziləri indi başlayacaqlar İlham Əliyev və bu komet yazan trollar yol göstərmə. Allah mən yol göstərmirəm. Mən həqiqəti deyirəm. Sabahınız xeyir olsun, əziz izləyicilər. Sübh namazı qılanlar, hər fonuyla Allah namazınızı qəbul eləsin. 6-cı gündür. Bütün gününüz günün axırına kimi xoş geçsin. Sağ olun, öpürəm sizi izləyicilər.